millətçilik yaramazların son sığınacağıdır. Stat gətirir. Stat gətirir. Samuel Johnson-dan. Ramazan Mərövsən, sən Samuel Johnson-dan misal gətirməyə aidin. Dəyərdin ki, Lenin deyir. Stalin deyir. Beria deyir. Marks deyil, Beria deyir. Və eyni zamanda dədərinin ki, bugünkü mənim Rusiyadan olan patronlarım deyir. Həsən Ruhani lər deyir. Vartan Karapetyanlar deyir. Sən orada danışardın mən sənə alğış edərdim ki, sən danışacaqsan. Sən Johnsonun adını çəkməklə Fətullah Gülənəməyəm sən işarə edəcən. Yoxsa o, o, o sitatı sənə Fətullah Gülən göndərir. Johnson, Samuel Johnson-la misal gətirirsən və eyni zamanda sən millətçiliyi ə e, yaramazların son sığınacağı adlandırırsan. Bu günlərdə Azərbaycanda cəhanda milliyyətçilik, milli düşüncə, milli məfkurə, yəni görünən də odur ki, artan xəttlə davam edir. Onlarda milli düşüncəni düşünmənləridir. Və o niyyətini orada bir cümlə ilə açıb. Millətçilik yaramazların son sığınacağıdır deyir. Bizə deyir. Mən də sual verirəm. Ramiz Əmbərovic. Veri At Atatürk 23-cü ildə dövlət qurdunda ve aynı zamanda Cumhuriyet Halk Partisi'ni yaradan da altı prinsipinden biri haqçılıq, biri layıklık deyse, üçüncüsü neydi milletçilik? Atatürk yaramaz idi, Ramiz Emniyoroğlu Ve aynı zamanda 60-cı Ermeniler Moskva'ya danoslar yazanda Dəxtiyar Vahabzadani, Həsən Abdullayevi, Xəlil Rızanı, Ziya Bünyatov'u, millətçi damqasından ittiham edirdilər. Nə demək istəyirsən? Bunlar yaramazlar idi, ruhları şad olsun onların. Sən nə demək? Eyni zamanda 87-ci ildə anti Əliyevcili hərəkatı başlayanda ermənlər Moskvada bütün qəzetlərdə Heydər Əliyevi millətçi bir lider kimi təqdim edib ona qarşı hücumlar təşkil elətdirdilər. Həmin zaman Ramiz Əmverdiyev yaxşı yadıma düşdü. Siz Vəzirov hakimiyyətə gələndə Anti-Əliyevçili hərəkətinin içərisində qoy qaldıraraq Heydər Əliyevin əlehnə Qərbi Azərbaycandan və Naxtivandan dəyanatdan xəbər olmayan 100%-dən yuxarı professorun adını yazıb Moskvaya müraciət etməmişdinki Heydər Əliyev Azərbaycan dəyərli Əliyevçili oğul biz də Naxtivanlı və Qərbi Azərbaycanlı professorlar bundan əziyyət çəkmişik. Sən değildin bu nədən? Sənin özün sayın ve devletimizin zamanında müstakil Azerbaycan'ın prezidenti olan Moskva'da Palik Büro'nun üzvülüğüne kadar yükselen bir Heydar Aliyev'in milletçilikte ittiham olduğunu bilmirdin. Bugün milletçilik damgasını yaramazların son sığınacağı adlandırırsan, bəs deyirsən ki, Heydar Aliyev benim liderim, önderimdir. 80-ci biz başa düştük ki, Komünist Partiyasının elinden ve Moskva'nın hüssi xidmət orqanlarının əlindən sən Heydər Əliyev nə lehinə fəaliyyətlərini çox göstərmisən. 30 ildə sən Rusiyanın o əskərliyini davam etdirmisən. Amma bu gün sən millətçilik yaramazlarının son sığınacağı dedəməylə ruhu şad olsun Heydər Əliyevin ruhunu təqdir etmirsən mi? Sən kimsən Rəmim Əmədovic? Sən eyni zamanda 1944 günlü savaşda millətçilik qalib gəldi. Azərbaycan türk gənçliyi Və eyni zamanda Azərbaycan xalqının şərəfli övladları milli kimliyindən asılı olmayaraq Azərbaycan adlı bir yurd uğrunda mübarizədə millətçilik düşüncəsiylə savaşa girib şəhid oldular, qəzə olduılar, vətənimizin dilvər köşələrini azad edib Azərbaycanın suverenliyini təmin etdilər. Bu millətçilik yer eləmi? Sən ona jaramazdarmı deyirsən bu gün şəhid olanlara, qəzələrimizə? Sən bu gün Sovet ideoloqlarının apardığı Pan Türkçüs millətçiliyə qarşı 70-ci illərdə səndə formalaşan o imic bu gün də davam edir. Sən hələ də millətçiliyə allergiy kimi baxmısan? Bəli, 30 illik hakimiyyət dövründə də bunu sübut etmisən. Azərbaycanda hansı milli qüvvələrə qarşı nərər etmişsən, ondan ayrıca danışacağıq. Amma sən bu gün Azərbaycanda, Azərbaycanda millətçilik damğasından təkrolunan sürgünlərə göndərilən insanları təqrir edirsən. Sən bilmirsən ki, Üzeyir Hacıbəyli millətçiliklə ittiham olunub. Sən bilmirsən ki, Hüseyn Cavid millətçilik damğası ilə ittiham olunub. Sən bilmirsən Əlibəy Hüseynzadələr, Rəhmət bəyağa oğulları millətçi damğaları ilə Azərbaycan da ittiham olunublar, almaz ildırımına. Sən olaraq vaxtında çox məqalələr yazdırırsan. Sənələ bu xəstəliyi davam etdirirsən. Onları bu gün yersiz yaramaz adlandırırsan. Sən böyük şair Hüseyn Cavidi 70-ci illərin sonunda Azərbaycana onun nəşrini gətirən Heydər Əliyevin e, siyasətinin qarşısında duran adam olaraq məsbuf fikirlərindən onu bir daha təsir etmirsənmi? Sən kimsən? Sən öz danışıqından özünü ifşa etmirsən Rəmi Zəmbərovic. Sən eyni zamanda Rəmi Zəmbərovic, məni hədəf göstərməklə əslində sən Türk dünyasına, türk millətçiliyinə qarşı çıxdığını bir daha sübut etmisən. Mən sən bir daha sübut etmisən ki, rus dilini savunmaqla mən rus gəncləriyəm, millətçiliyə hədəf almaqla sən bir hədəf göstərmisən ki, türk dünyasına qarşı mübarizə mücadilədə bir tərəfdarlarını bir, mübarizə çağırmısan, vahid komanda olmaqın uğrunda mübarizə başımız. Sən əsində Azərbaycan dövlətinə qarşı mübarizədə vahid komanda olmaq üçün bəyanat vermişən. Sən bu bəyanatın sənə baxır başa gələcək Ramiz Əmbərovic, sənin qarşısında cananlar bay oğulları səni diş çöydürəcək. Bu, bu millətin şərəflə və ləvlətləri ölmür. Onu bu millətin və dövlətin uğrunda bu gün mübarizədədirlər. Sən eyni zamanda Azərbaycan hakimiyyət strukturunda olan adamları rus dilində təhsil adara bizə qarşı qaldıra bilməzsən. Biz fikir adamlarıyıq, biz düşüncə adamlarıyıq, biz fikrimizlə eyni olan adamlarla bir yerdəyik. Sizin fikrinizdə olan adamlar bizim qarşımızdadır. Rəmi Cənbərovic bu millətçilik məsələsində böyük xətalar görür. Və Rəmi Cənbərovic 70-ci illərdən millətçi olanlara Rusya pan-türküs deyirdi. Türkiyəyə nə lehnə şaparıdı. O zaman Rəmi Cənbərovic Türkiyədə kommunist hərəkatının yaradılmasında iştirak eləyirdi. O mübarizədə Rusiyanı Türkiyəni Rusiyanın ayağına gətirilmək istəyən istəyən bir mübarizənin çərçivəsindədir. Hələ də bu gün onu davam etdirir. Türkiye'de bugün çöçmüş KKB'nin ve komünist hareketçilerinin elinden neler elettirdiği hakkında ayrıca açıklamalar mı olacak? Ramiz Enverov sen güzel bilirdin ki Türkiye'de komünist hareketinin karşısında direnen güç Milletçi Hareket Partiyası'ydı. Milletçi Hareket Partisi'nin lideri Alparslan Türkeş idi. Siz her gün sert ser ser ideoloji çıkışlarınızda onları bozgurt, faşist, terörist adlandırırdınız. Bugün hemen siyaseti devam ettirirsen, sen Milletçi Hareket Partiyası'nın parçalaması uğrunda son 30 yılda mübarizə parmışsan, ben bilirim onu. Sen kimin üstüne gelirsen Zami Zanveroviç, sen bilmirsən ki biz Qarabağ Savaşı'nda milli kimliğimizle Türkiye Azerbaycan Birliği'ne galip gelmişiz. Sen bilmirsən ki Türkiye iktidarında Milletçi Hareket Partiyası'nın ortaklığı olmasaydı, Türkiye Azerbaycan bu kadar yakınlık edip Qarabağ'da biz galip gelebilmezdik. Sen kime dil uzadırsan, sen devlet bahçeliyemiz dil uzadırsan. Sen Sayın Erdoğan'a mı karşı dilinizi uz uzadırsan ve aynı zamanda milletçileri sen e, yaramaz mı adlandırırsan, alçak siyasetin, siyasetin tersinde sen bu milletin beynini, e, beynini bu günde beynini, beynini karıştırmakla mı meşhursan Sen bu siyasete yapara bilmezsen Enverovic, seni tek ben bu ülkeden sıfırlayaram, senin komandanı sıfırlayaram bu ülkede. Ben hiç kim lazım değil, tek başına senin Kemal Adil Heygarovlarını hamınızın bu ülkede elediniz, Azərbaycan dövlətinə qarşınız vurduğunuz mübarizədə sizin hamınızı mən təkbaşına sıfırlayaram.